Fövqəladə Hallar Nazirliyi itkin düşmüş alpinistlərin tapılması istiqamətində işləri davam etdirir. Axtarış xilas etmə işləri mürəkkəb relyefli yüksək dağ masivində, dəniz səviyyəsindən təxminən 2500-3000 metr yüksəklikdə çətin meteoroloji şəraitdə aparılır. Belə ki, 31 dekabr 1 yanvar tarixlərində hava şəraitinin kəskin pisləşməsi ilə əlaqədar temperatur aşağı düşüb qar yağıb. İntensiv yağan qar səbəbindən axtarışların getdiyi ərazilərdə yeni qar uçqunlarının yaranma ehtimalı artıb. Bu da xilasedicilərin həyatı üçün riskli vəziyyət yaradır. İtkin düşmüş alpinistlərin olduğu ehtimal edilən ərazilərdə qar qatının qalınlığı hazırda 8-12 metrə çatır. Fövqəladə Hallar Nazirliyinin hadisə yerindəki operativ qərargahında keçirilən müşavirədə bildirildi ki, yaranmış şəraitdə axtarış xilas etmə və digər təxirəsalmaz işlərin aparılması daha da çətinləşib. Şahdağ Milli Parkından Tufandağ istiqamətinə hərəkət edərkən itkin düşmüş alpinistlərin axtarış xilas etmə işləri davam etdirilir. Xilas etmə işlərinə təxminən 30 mütəxəssis cəlb edilib. İşlər səhər saatlarında saat təxminən 4-dən başlanılır, gecə saatlarına qədər davam etdirilir. Fövqəladə Hallar Nazirliyindən bildirilir ki, axtarış xilas etmə işləri alpinistlər tapılana qədər davam edəcək. Mümkün təhlükələr nəzərə alınaraq axtarış xilas etmə tədbirləri məhdudiyyətlə, xilas edicilərin təhlükəsizliyi təmin edilməklə, amma fasiləsiz aparılır. Tapşırıq bir gün cənab nazir səhvən bir mənalı olub. Tapılana kimi axtarışlar davam olunacaq. Bu konkret. Siz özünüz də başa düşürsünüz ki, bu elə belə asan məsələ deyil. Neçə gündən Firdosi müəllim ayın 27-sindən buradadır. Heç buradan çıxmır ayın 27-sindən, dekabr 27-sindən buradadır. Və bu işlər bir mənalı davam olunacaq. Təhlükə çox yüksəkdir. Yaranmış vəziyyətlə əlaqədar Avstriya Daxili İşlər Nazirliyinin dağ xilas etmə sahəsi üzrə 3 mütəxəssisi də hadisə rayonuna cəlb edilib. Xarici mütəxəssislər alpinistlərin olması ehtimal edilən ərazilərə baxış keçiriblər və həmin yerlərdə axtarışların aparılmasının həyat üçün təhlükəli olduğu qənaətinə gəliblər. It's really dangerous area where we suppose. Bu dağlıq ərazi həqiqətən də çox təhlükəlidir. Sadəcə alpinistlər üçün deyil, həm də xilas edicilər üçün. O əraziyə getmək və orada əməliyyat həyata keçirmək çox təhlükəlidir. Fövqəladə Hallar Nazirliyi bu istiqamətdə çox düzgün fəaliyyət göstərir. Mən buna əminəm. Xilas edici dəstə də həmçinin. Hər kəs əlindən gələnin ən yaxşısını edir. Biz Avstriyada necə çalışırdıqsa, burada da elə iş gedir. Xilas etmə əməliyyatı müddətində Şahdağ, Tufandağ istiqaməti üzrə müəyyən edilən 1B marşrutu üzrə axtarış işləri başa çatdırılıb və alpinistlərin başqa bir marşrut seçdiyi qənaətinə gəlinib. İndiki mərhələdə axtarış xilas etmə işləri digər mümkün istiqamətlər üzrə davam etdirilir. Ekologiya və Təbii Sərvətlər Nazirinin müavini Firdovs Əliyev bildirdi ki, alpinistlər qeyri-müəyyən səbəblərdən Tufandağ istiqamətində müəyyən edilmiş ən rahat marşrut olan 1B-ni seçməyiblər. Bu isə onların tapılmasını çətinləşdirir. Şahdağ Milli Parkına gələn adam mövcud fauna və floranın qorunmasına birinci növbədə borcudur. Deyək ki, Azərbaycanın elə dağları var, heç Milli Parkların ərazisində yerləşmir. Son 4 ildə 465 nəfər Hava və Ekstremal İdman Növləri Federasiyanın xətti ilə gəlib dağlara. Haradasa 360 nəfər də Ekologiya Təbii Sərvətlər Nazirliyinin xətti ilə. Onlardan haradasa bir 10 nəfərə imtina edilib, bu və digər sənədlərdən. Ümumiyyətlə, hər gələn adam anket doldurur və gələn adam, təbii ki, dedi bəyə Xarik Məhmədə, bir marşrut, ən rahat marşrutdur və o da müəyyənləşib o marşrutla getmək. Amma bəzən olur, insanın həddindən artıq özünə inamı ona böyük, sonradan da böyük faciələrə səbəb ola bilir. Dekabrın 23-də zirviyə qalxmaq məqsədi ilə Xınalıq keçid məntəqəsindən Tufandağ istiqamətində hərəkət edərkən naməlum şəraitdə itkin düşmüş alpinistlərin işi ilə bağlı Cinayət Məcəlləsinin 314.2-ci səhlənkarlıq ehtiyatsızlıqdan ağır nəticələrə səbəb olduqda maddəsi ilə cinayət işi açılıb. Səid Babazadə, Namiq Həsənli, CBC.